Görək sabiq nazirlərin zıdır düzü keyfi necə keyf ediblər. Qarayevlə Məmmədyarovu şoya aparan vətən sevgisi. Demək bu gün demək olar ki bütün saytlərdə və sosial şəbəkələrdə sabiq xarici işlər naziri Elmar Məmmədyarov və sabiq mədəniyyət naziri Əbülfəz Qarayevin zıdır düzündəki görüntüləri yayımlanıb. Kadrlardan görünür ki, ikisinin də necə deyərlər, maşallah, keyfi kök damağı çağdır. Hörmətli rejissorumuz, əgər o videonu vermək mümkünsə, o videonu da verin, bu tamaşaçılar baxsın. Əgər musiqi yoxdursa, verə bilərsiniz. Onlar nə bilsinlər ki, bu nazirlər onların bildiyi əksər türkəli nazirlərdən deyil. Nə bilsinlər ki, onların hər birini nazir keçmişi talanan onlarla milyon dövlət vəsaiti, korrupsiya, rüşvət faktları ilə zəngindir. Nə bilsinlər ki, onları bu cür yerlərə çəkib gətirən hisslər sırada vətən, torpaq, Qarabağ sevgisi ən son yerlərdədir. Aspolitika info saytı yazıb dostlar. Sayt yazır. Çünki gerçəkdən vətən sevən olsaydılar, heç də dünyanın ən imkanlı varlı sosial təminatlı xalqı olmayan bir xalqın sərvətinə, bərəkətinə, büdcəsinə qənim kəsilməzdilər, onu talamazdılar. Türkəli qonaqlar hardan bilsinlər ki, bu sabiq nazirlərin hər ikisinin rəhbərlik etdiyi nazirliklərdə dövlət təhlükəsizlik xidməti əməliyyat keçirəndən sonra külli miqdarda büdcə talançlığı, korrupsiya, rüşvət faktları artırılanıb. Hər iki nazirlikdə yüksək rütbəli məmurlar, idarə rəisləri birində isə hətta nazir müavini həbs olunub. Onlar milyonlarla, 10 milyonlarla dövlət vəsaitinin tenderlər, müxtəlif maliyyə maxinasiyaları və korrupsiya yolu ilə taladıqlarını etiraf ediblər. Azərbaycan reallığından az çox xəbəri olanlar bu cür cinayətlərin nazirin nəzərindən kənar baş verməsinin mümkünsüz olduğunu, əksinə məhz onun xeyir duası ilə baş verdiyini gözəl bilirlər. Azərbaycan reallığı həm də odur ki, bir nazirliyin az qala korrupsiya yuvası, rüşvət, talançılıq maddələri ilə qısa müddətdə də olsa içəri salınır, amma nazirlər bu qovqadan, aydan, arıq, sudan duru çıxa bilirlər. Onların ən ağır cəzaları isə uzağı vəzifələrindən atılmalarıdır. Sonra da istədikləri yerə gedir, öz bizneslərlə, müştəri ilə, var dövləti ilə məşğul olurlar və heç bir mənəvi diskomfort hissi keçirmədən əksinə fəxirlə cıdır düzünə Şuşaya qədər gedirlər. Oralarda poz verirlər, göya vətəni, torpağı, Qarabağ sevirlər. Ölkənin ən həlliyəcə talayışı məsuliyyətli günlərində evdən işləyən Məmmədyarov necə vətəni sevilirsə, özü də 16 il bu ölkənin naziri olsa da, hər iki oğlu illərlə Amerika Birləşmiş Ştatında, özü də milyonlarla dollar qiyməti olan yerlərdə yaşayırlar. Nə orduya qatılıblar, nə də Qarabağ uğrunda döyüşüblər. Budur Azərbaycan Qarabağ sevgisi. Əbülfəz Qarayev isə başçılıq etdiyi nazirliklərdəki talansılığın büdcə uğurlarının miqyasına görə liderlər sırasında olub. Məmmədyarovun da nazirliyi ondan geri qalmayıb. Vətənpərvərlik talansılıq rüşvətxorluq deyil, belə məmurların sadəcə halal işləməsi kifayət edərdi ki, o torpaqlar uğrunda döyüşənlərin şəhid olanların, yaralananların da haqlı və yaralananların da haqqı onlara halal edilsin. Amma nə halal işləyiblər, nə də o torpaqlarda can qoyanların halallığını alıblar. Cıdır düzü, Şuşa və digər torpaqlarımız uğrunda döyüşənlərin aldığı 80 manat aylıq pensiya Əbülfəz Qarayevin bəlkə də kepkasının qiymətindən qat-qat aşağıdır. Cıdır düzünə gəzməyə, yaylağa, kefə gedən sabiq nazirlərdən fərqli olaraq həmin vətəndaşlarımız oralara can verib can almağa, şəhid olmağa getmişdilər. Normal hüquq mühafizə məhkəmə sistemi olan ölkələrdə rəhbərlik etdikləri qurumlarda aşkar olunan və rəsmən təsdiqini tapan korrupsiya, talançılıq faktlarından sonra bu adamlar cıdır düzündə yox, tamamilə başqa ünvanda olmalı idilər. Odur ki, nə cıdır düzü onlara yaraşır, nə də onlar cıdır düzünə deyə Aspolitika info əməkdaşı Cəlal Məmmədov yazır. Əziz dostlar, dəyərli tamaşaçılar və elə Elmar Məmmədyarov mətbuata bir müsahibə verib ki, Elmar Məmmədyarov çox maraqlı müsahibə verib dostlar. Deyir ki, Osqanyana bunu Osqanyana göndərmək istəyirəm. Nəyi dostlar? Nəyi dostlar? Baxın, biləcəksiniz.
Çox adam elə bilir ki, 2 gün öncə mən yalnız Şuşada səfərdə olmuşam, amma belə deyil. Bu sözləri Xarici İşlər Naziri Elmar Məmmədyarov Qarabağa səfər etməsi haqqında Global Info AZ-a danışarkən deyib. O bildirib ki, Laçını, Şuşanı, Zabuxu, Susağdan və Xankəndini gəzib. Düzünü desəm, qürurlandıq. Hazırda o ərazilərdə mühtəşəm işlər aparılır. Hər kəsə məsləhət görürəm ki, işğaldan azad olunmuş ərazilərimizi gəzsinlər. Orada şəkillərdə çəkdirmişik. Hətta mən Xankəndində nənə və baba heykəlinin qarşısında şəkil çəkdikdən sonra ürəyimdən keçirdi ki, o şəkili zarafat kimi Vardan Oskanyan və Edvard Nalbəndiyana, Ermənistan keçmiş xarici nazirlərinə göndərim və gülür. Çünki danışıqlarda mən Qarabağın bizə aid olduğunu deyən zaman onlar deyirlər ki, sizindirsə gedin qaytarın. Qarabağ işğaldan azad olunduqdan sonra mən onlara sözümü dedim. Elmar Məmmədyarov 1992-ci ildə Şuşada Rəhim Qaziyevlə görüşdüyünü deyib. Düzdür, işğaldan öncə dəfələrlə Şuşa, Kəlbəcər və digər ərazilərimizdə olmuşam, amma son dəfə 1992-ci il fevral ayında Şuşada oldum. Onda da ATƏT-in nümayəndələri ilə helikopterlərlə getmişdik. O zaman Rəhim Qaziyev oradaydı. Qaziyev deyirdi, ermənilər Şuşanı tutsa başıma bir güllə vuracam. Elə oldu ki, may ayının 8-də Şuşa işğal olundu. Sabiq nazir torpaqlarımız işğaldan azad olunduqdan sonra Qarabağa ilk dəfə səfər etdiyini qeyd edib. Onu da deyim ki, əvvəlki Şuşadan əsər alamat qalmayıb. Orada badlaşdırma işləri aparılır, hər şey yeni, gözəl, səliqəli. Şuşada elə bir otel tikiblər ki, sanki Avropadasan, təbiət haqqında isə ümumiyyətlə susuram. Elmar Məmmədyarov son dəfə 1992-ci ildə Şuşada olduğu yerə də getdiyini bildirib. Şuşa hündürlükdə yerləşdiyi üçün oranı qaytarmaq çətin idi, amma İgidlərimiz şəhəri mühtəşəm əməliyyat nəticəsində azad etdilər. Bunu sözlə ifadə etmək olmur. Mənim üçün orada olmaq maraqlı idi. Qeyd edək ki, sabiq Xarici İşlər Naziri Elmar Məmmədyarov və keçmiş Mədəniyyət Naziri Əbülfəz Qarayev bir qədər əvvəl Şuşaya səfər edib. Əziz dostlar, dəyərli tamaşaçılar, sizin fikirləriniz maraqlıdır. Görək, siz necə düşünürsünüz, necə qəbul edirsiniz? Elmar Məmmədyarovla Əbülfəz Qarayevin Şuşa səfərinə münasibətiniz necədir və Şuşa haqqında danışırlar və həm də Elmar Məmmədyarov burada bir ifadə işlədir ki, nənə və babanın yanında şəkil çəkdirib Vardan Oskanyana göndərmək istəyirdim keçmiş Xarici İşlər Nazirinə ki, biz o vaxt Şuşa ilə bağlı danışanda siz bunu deyirdiniz, onu deyirdiniz. Dostlar, sizin fikirləriniz maraqlıdır. Çox xahiş edirəm. Maraqlıdır, yazın fikirlər. Və Edvard Nalbəndiyanla Vardan Oskanyana deyir, göndərmək istəyirdim ki, bəs o vaxt deyirdiniz ki, sizindirsə gedin qaytarın. İndi əziz dostlar, dəyərli tamaşaçılar, mövzunu şərh edəcəm. Digər bir mövzumuz var. Kanalda olanlar çox xahiş edirəm. Bəyənin, hərəniz bir dəfə bəyənmək işarəsi verin. Mən sizdən xahiş edirəm dostlar, kanalda olanlar, hərəniz bir dəfə bəyənmək işarəsi verin və kanala abunə olun. Sorğuda da iştirak etməyinizi xahiş edirəm dostlar. Uşaqlara verilən tərbiyə, aldığı təhsildən, verilən pedaqoji tərbiyədən, göstərilən qayğıdan razısınızmı, yoxsa yox? Çünki dostlar, bugün uşaqların beynəlxalq müdafiəsi günüdür, yəqin ki, o mövzuda da danışacaq. Digər bir mövzumuz var, dostlar. Mövzumuz